İllərdir sənin gələcəyin üçün əziyyət çəkirəm. Əziyyətin yerdə qalsa, məndən incimə. Əgər imtihandan keçə bilməsən, evə gəlmə. El aləm bizə nə deyər? Cəmatın uşağı haralara qəbul edir? Heç nə yaza bilmədim. Ailəmə, müəllimlərimə, nə deyəcəm axı mən? Sənlə bağlı arzularım var. Türkiyədə təhsil, imtihansız qəbul. Bəli, siz düz ünvandasınız. Atestatla heç bir imtihan vermədən Türkiyənin ən yaxşı universitetlərində təhsil ala bilərsiniz. Hər il ali məktəbə qəbul imtihanlarından sonra topladığı zəif nəticəyə görə şagirdlər arasında intihara cəhd halları baş verir. Əziz valideynlər, təhsil çox önəmlidir, ancaq ondan da vacib sağlam və stresssiz gənclikdir. Beynəlxalq Təhsil Mərkəzi ilkin ödəniş etmədən Türkiyənin ən yaxşı universitetlərinə imtahansız atestat ilə qəbul imkanı yaradır sizə. Unutmayın ki, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Uğurlu gələcəyə dostlar, övladlarınız üçün Beynəlxalq Təhsil Mərkəzi ilə gələ bilər, əgər seçsəniz bu təhsil mərkəzini. Və ümumiyyətlə, əsas odur ki, övladınız üçün xoş olsun dostlar, hər vaxtınız xeyir olsun, bir daha biz davam edirik. Və Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, təhsil məsələləri üzrə ekspert Ramal Şəmşədli studiyamızda bugün qonaqdır. Ramal bəy, xoş gördük və Ramal bəy burada tək deyil dostlar. Beynəlxalq Təhsil Mərkəzinin xətti ilə Türkiyədə təhsil alan daha bir tələbəmiz Nazim Cəfərov da buradadır. Nazim, xoş gördük. Xoş gördük. Nasılsın? İyiyim, siz nasılsınız? Və Ramal bəy, Nazim də digər bugün azərbaycanlı minlərlə tələbə kimi Türkiyədə, qardaş Türkiyədə ali təhsilə yiyələnməkdədir. Və indi bir çox valideyn də düşünür ki, bəlkə mən də uşağı göndərim Türkiyəyə. Hətta balına baxmayaraq, yəni yaxşı bal və yaxud pis bal fərqi yoxdur. Atestatın ortalaması məsələsi. Amma bir çoxları buna çox belə təhlükə ilə yanaşırlar. Çox sağ olun, Aytən xanım. Mən də biz izləyən bütün tamaşaçılarımıza salamlayıram və hər kəsin günü uğurlu olsun deyirəm. Bəli, bugün ola bilsin ki, tələbəmiz Nazim, bizi izləyən bəlkə də abituriyentlər, valideynlər var ki, onların həyatında müsbətə doğru bir addım atdıracaq. Çünki bir il bundan əvvəl də Nazim, baxmayaraq ki, Azərbaycanda az bal toplamışdı, amma Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə qardaş ölkənin sunmuş olduğu bu fürsətdən yararlandı, ailəsi böyük dəstək verdi. Buradan ailəsinə də təşəkkür edirəm mən. Onun sayəsində bugün Nazim artıq oxuduğu universitetdə dövlət universitetidir və İctimaiyyətlə Əlaqələr Fakültəsində oxuyur və uğurlu bir şəkildə birinci kursu bitirərək bugün başı dik olaraq görürsünüz ki, Xəzər TV studiyasından artıq minlərlə valideynlərə və izləyicilərə səslənəcək. Pəki, bir neçə ilə hər hansı bir dövlət qurumunun İctimaiyyətlə Əlaqələr Şöbəsinin, mətbuat xidmətinin bəli rəhbəri ola bilər ki, biz də Xəzər TV olaraq ola bilsin ki, müraciət elədi, yəni jurnalistlər və s. yəni ümumiyyətlə. Bəli, qardaş ölkə Türkiyənin bu atestatın nəticəsi ilə qəbul həyata keçirtməyi sırf bu Türkiyə dövlətində məxsus bir proqram deyil. Atestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycanlı tələbələrin gedib Türkiyədə təhsil almağı deyil. Eyni zamanda Türk vətəndaşlarının və yaxud da ki, başqa ölkə vətəndaşlarını bilirsiniz, bizim öz ölkəmizdə də bir neçə ölkədən təhsil alan tələbələr var, xarici vətəndaşlar. Bunlar necə təhsil alırlar? Dövlət imtihan mərkəzinin keçirdiyi imtihan nəticəsi ilə mi təhsil alırlar, yoxsa öz ölkələrində bitirdikləri orta məktəbi nəticəsi ilə mi? Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəbi nəticəsi ilə təhsil alırlar. Və bu şəkildə qəbul Türk vətəndaşlarına Türkiyədə aid deyil. Məsələn, Türkiyədə ən azı, məsələn, Nazim Gilin oxuduğu universitetdə ən azı 40 ölkədən tələbə var. Bu, yəni ciddi bir rəqəmdir. Və hər biri eyni proqramla daxil olur. Yəni, bu, ümumi, beynəlxalq bir proqramdır. Bütün ölkələr üzrə bu proqram var. Və mütləq şəkildə valideynlərimiz də övladlarının topladığı baldan asılı olmayaraq bu fürsəti dəyərləndirməlidir. Vaxtımıza düzdür, az qalıb, yəni artıq bir çox
universitetlərinin qeydiyyatları yekunlaşmaq üzrədir. Biz əvvəlcədən də deyirik ki, valideynlərimiz indən müraciət edərək bronlaşdıra bilərlər. Ən azından buradakı nəticə çıxana qədər. Bunun üçün heç bir ödəniş etməyəcəklər. Sadəcə əvvəlcədən müraciət etsinlər, ixtisas seçimlərini, universitet seçimlərini etsinlər və burada gözləsinlər. Əgər buradakı nəticə onları qane etsə, yenə heç bir ödəniş vermədən sənədlərini bizdən götürə bilərlər. Nəticə onları qane etməsə, yenə seçdikləri universitet və ixtisas üzrə təhsillərini davam etdirə bilərlər. Yəni bu çox möhtəşəm bir fürsətdir. Bilirsiniz, əvvəllər belə bir məsələn fürsətlər olmuyor. Qardaş ölkənin bizə yaratmış olduğu bu şansı mütləq şəkildə valideynlərimiz və şagirdlərimiz dəyərləndirməlidirlər. Nazim, hansı universitetdə oxuyursunuz? Yozqat-Bozok Universiteti. Yozqat-Bozok Universiteti. Ötən ilin, yəqin ki, bu vaxtlarına düşərdi də. Həyəcan və s. Necə idi ailədə vəziyyət? Və sonra birdən-birə, nədən ağınıza gəldi ki, siz məhz Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin? Biz verilişdə görmüşük bu Beynəlxalq Təhsil Mərkəzinin. Ailəlicə gördük, heç nə müraciət elədi. Onlar da sağ olsunlar, dəstək dururlar bizə. Yəni, kömək oldular, dəstək çıxdılar. Nəinki mən, ümumiyyətlə, bütün tələbələrə təhsil mərkəzi dəstək çıxır, kömək oldular. Ən əsası da xəyallarımızı yəni, gerçəkləşdirmək üçün bizə bir imkan yaradılar. Yəni, biz də yəni, çalışdığımız qədər bu imkandan yəni, maksimum dərəcədə yəni, istifadə edirik. Yəni, İnşallah. Türkiyədə ixtisas seçməkdə necə kömək oldu? İxtisas seçimi açıq danışsaq, mən bədən tərbiyəyə vermək istəyirdim. Prosto potensial Rahman bəy bayaq demişdi. Potensial dəyərləndirmə testindən keçdim və sonunda İctimai Əlaqələr Fakültəsinə dedilər sən, yəni yaxşısan, həvəsin var, marağın var. Mən də işin ora verdim. Əslində, idman da haradasa ictimaiyyətlə əlaqənin bir növüdür. Sadəcə idmançılar, bir çoxları bunu anlayırlar, amma bir çoxları bunu anlamırlar. Amma bugün sən başqa bir istiqamətdə, bəli, ictimaiyyətlə əlaqələr məsələsi. Türkiyə adaptasiya məsələsi. Bax, indi sənin köynəyində, t-shirtında Eyes and Mind Open, yəni gözü və zehni açıq. Zehin açıqlığı, yəni təhsilə yiyələnmə zamanı dərslərdə, nə qavramağa sizə kömək olur və yaxud çətin də oxumaq? Xeyr, çətin falan deyil, asandır. İnsandan insana dəyişir. Əgər insan özü oxumaq istəyirsə, qabağına məqsəd qoyub eləyirsə, eləməyəcək heç nə yoxdur. Əgər istəyirsə, eləyəcək. Oxumaq çətin deyil. Yerləşdirmə necə oldu? Bax, qəbul gəldi ailədə hamı sevindi, amma ondan sonraki çox ciddi və böyük proseslər var ki, bu mərkəzin üzərində düşür. Nümayəndələr sizə kömək oldu mu? Qeydiyyatdan keçmək, yataxana necə oldu? Bu haqda istəyərdim, məlumat verəsiniz. Ümumiyyətcə, getdik Gürcüstana, oradan sərhədi keçdik falan filan. Ondan sonra yataxanaya bizi yerləşdirdilər. Yataxanada Süleyman müəllim sağ olsun, nümayəndəmiz bizə dəstək durdu. Haradasa 2 həftə, 3 həftə yanımızda qaldı. Bizə adaptasiyaya görə kömək oldu. Yəni nümayəndə bu müddət ərzində Ramal bəy uşağı yanında olur. Minimum, bəli. Minimum 3 həftə. Bəli. Yəni hər hansı bir sual və s. olsa, bütün oradakı proseslər həqiqətən ağır, çətin proseslərdir ki, şirkət ona məsuliyyətlə yanaşmasa, tələbi məsələn qeydiyyatını vaxtında elətdirə bilməsə, universitetdən xaric olunur. Yəni, Nazimin özü də şahiddir ki, başqa məsələn şirkətlər olub, başqa tələbələr olub, qeydiyyatlarını gec etdiklərinə görə universitet qəbullarını ləğv etmişdilər. Hətta onların yataxana problemləri də yaşanmışdı. Ona görə mütləq şəkildə biz müəyyənləşdirdiyimizdə hər şəhər üçün xüsusi bizim nümayəndələrimiz olur. Ən azı 2-3 nəfər nümayəndə təşkil olunur ki, orada operativ şəkildə. Çünki tələbə sayısı 1 deyil, 2 deyil, yəni onlarla, yüzlərlə tələbələr olur. Bunları tək nəfərin orqanizə eləməsi mümkün deyil. Bu çox önəmlidir. Və biz onu çalışırıq ki, uzun müddətdə deyil, qısa bir müddətdə bu orqanizasiyonu yüksək səviyyədə yerinə yetirək ki, tələbələrimiz rahat bir şəkildə dərslərinə adaptasiya olunub, dərslərinə başlaya bilsin. Yoxsa ki, məsələn, indi tanıyırıq, uşaq gedir, şəhər tanımır, yol tanımır, iz tanımır tələbə, gedir, yataxana axtarır, nə bilim, miqrasiya xidmətləri var, bir sürü işləri özü görməyə çalışır və həm vaxt gedir, həm də bir gözünü açır ki, artıq semestr bitmək üzrədir və dərslər qalır kənarda və artıq tələbə bir ili hədər olur burada. Bu çox önəmlidir. Ona görə valideynlərimiz, mən hər zaman qeyd edirəm, mütləq şəkildə şirkət seçimində diqqətli olmalıdırlar. Həmin biz görürsünüz ki, yəni hər zaman studiyaya tələbələrimizi dəvət edirik. Əgər bunların bizdən nöqtə qədər narazılıq olsaydı, bugün məsələn Nazim gəlib bu studiyada bizim tərəfimizdən çıxış etməzdi.
Həqiqətən də özü canlı şahididir ki, bizim işçilərimiz necə də can yandırırlar və bu gün içərisində belə bunların bir sualı yaransa, bir problemi yaransa bizim şirkət hər zaman dəstək verir və hər zaman tələbələrimizin yanındayıq. Mən özüm də bir əlavə edim ki, dostlar, bizim övladın qeydiyyatı gələndən sonra, qəbul gələndən sonra, yəni bir sutkadan sonra artıq Beynəlxalq Təhsil Mərkəzi nümayəndəsi artıq Türkiyə sənədlərinə yollandı. Bu operativlik doğrudan da təqdirə layiqdir. Ona görə də amma valideynlər bu günləri Ramal bəy bir çoxu tərəddüd edir. Deyirlər atestatla təhsildir. Ay qonum qonşu deyəcək. Ay oxumadı, başı yoxdur uşağın. Yəni hər şeyin pisini bəzən düşünürük də indi. Gəlin açılını deyək. Bax belə fikirlər də var. Mən onu qeyd etmək istəyirəm ki, Aytən xanım, yəni bu gün bu nəticə, yəni bu atestat, bu sənəd qədər önəmli bir sənət yoxdur. Çünki burada 11 ilin zəhməti və əziyyəti var. 11 ilin, yəni 11 il nəticəsində alınan bu sənətə biz, yəni necə deyim, pis baxa bilmərik. Bu olmasa əlimizdə nə Azərbaycandakı universitetə daxil ola bilərik, nə də ki dünyanın dörd bir tərəfindəki bir dənə universitetə belə daxil ola bilmirik. Bu bizim üçün önəmli bir sənətdir ki, bunsuz mümkün deyil. Bunu biz kənara atmamalıyıq. Və təəssüf ki, səhti yanaşanlar da var. Valideynlərimiz deyir ki, yox, mənim övladım atestatın təhsil alsa, diplom Azərbaycanda tanımayacaq, diplomun üzərinə atestat yazılacaq. Və gördüyünüz kimi bu bizim əvvəllər atestatın qəbul olmuş universitet tələbəmizin diplomudur. Görürsünüz ki, diplomun üzərində tələbənin ad soyadı, fakültəsi və aşağıda eyni məlumatlar diplom beynəlxalq dərəcəli olduğuna görə ingilis dilində məlumatlar qeyd olunub. Və bu da diplomun arxa hissəsində apostilidir, qanunlu şəkildə apostil olmuş formasıdır. Və bu da həmin diplomun bizim Elm və Təhsil Nazirimiz tərəfindən tanınma şəhadətnaməsidir. Yəni, gördünüz ki, burada artıq atestat, nə bilim, fərqli bir şeylər yazılmayıb. Ona görə valideynlərimizin bununla bağlı narahatçılıq olmasın. Bir də narahatçılıq var ki, mənim övladım burada az bal toplayıb, gedib Türkiyədə necə təhsil alacaq. Gördünüz kimi Nazimin çıxışında, Nazim Bədən Tərbiyə Fakültəsi üzrə bizə müraciət etmişdi, amma potensial dəyərləndirmə testinə keçəndən sonra müəyyənləşdirdi ki, Nazim ictimaiyyət əlaqələr ixtisasını rahat bir şəkildə oxuya bilər. Və bu gün baxmayaq ki, az bal toplamışdı, amma Nazim həmin universitetdə öz ixtisası üzrə yəni əlaçı tələbələrdən biridir. Və bu biz Nazimlə də buna görə fəxr edirik. Ona görə valideynlərimiz mütləq şəkildə, onlar da cəsarətli olsunlar, ürəkli olsunlar, övladlarına güvənsinlər. Bu şansı qardaş ölkə bizə verib. Biz də övladlarımıza bu şansı tanıyaq, gedib övladlarımız qardaş ölkədə təhsil alsın. Yəni, bugün imtihan buraxılış, blok imtihanlarına daxil olmaq, digər imtihanlar. Bizim əsas istəyimiz nədir? Uşaq tələbə adını qazansın və daxil olsun ali məktəbə. Bəli. Və artıq sonra o oxumaq əsas belə deyil, onun həyatında çox böyük bir önəm daşıyacaq. Oxumaq nə dərəcədə çətindir? Bax, bilsən, Türk-Türkçəsi məsələsi var da, yəni Azərbaycan aydındır, hamımız Oğuz Türk dilləri qrupuna aidik. Amma hər bir dövlətin öz dili var və xüsusilə hocalar, akademiklər gəlirlər, dərs deyirlər. Qavramaq ilk müddətdə nə dərəcədə çətin idi, Nazim? Belə deyim, mən və çətin idi ümumiyyətlə? Mənə görə çətin olmadı. Niyə? Çünki mən onsuz da uşaq vaxtından Türk serialına falan baxırdım deyə çətinlik çəkmədim. Amma belə baxmayaraq ki, qardaş ölkədir, dili falan bənziyir, oxşuyur. Bir həftə, iki həftə adaptasiya keçəkdir dil mənasında. Bir iki həftə mən tam şəkildə yəni danışmağa başladım da. Burada olan tələbələrin bir çoxu dostlar minimum 3 həftə idi. Yəni rekordu artıq Nazim vurdu 2-ci həftəyə. Nazim, əlində tələbə biletini görürəm. Bax, bəli, yemək deyirlər bu tələbə biletinə mümkündür. Nəqliyyatda istifadə eləmək. Bax, bu tələbə biletinin sənə Türkiyədə Ali Təhsil Ocağının tələbəsi olaraq qazandırdıqları nədir? Üstünlükləri nədir bunun? Bu tələbə bileti universitetdə keçir. Universitetdə elə bil ki, günorta yeməklər var. Orada karta 7 TL vurursam, haradasa bizim pulundan 50 qəpik falan edir. Vurursan və keçirsən, sıravı görürsən yeməkxanada. Nə var yeməyin içində? Bu 50 qəpiyə, bizdə 50 qəpiyə dostlar, universitetdə maksimum 1,5-2,5 pirajka almaq mümkündür. Gəlin açıq deyək. Orada 50 qəpiyə, bax bizim Azərbaycan pulunu, 50 qəpiyə Türkiyənin dövləti tələbəyə, ali təhsil ocağında nə verir yeməyə? Orada ilk başı sup verirlər, sup. İkinci yemək olaraq da dolma verirlər, aş verirlər, bulğur pilavı orada var. Bu 50 qəpiyin içində damsın. Bəli, bəli, bəli. Verirlər, sonra desert olaraq puding verirlər falan filan, yəni çox şey verirlər, yəni çox şey sayıram, yadımdan çıxıb. Onun 50 qəpik olmasının səbəbi, mən onu qeyd edəyim ki, Aytən xanım,
bəli. Universitet yani özü qarşılayır. Yəni dövlət necə şərait yaradır tələbəsinə ki, bəli. Sabah o Türk dünyasının hər hansı bir sahəsində mütəxəssis ola bilər dostlar. Türkiyə Cumhuriyyəti bugün nəyə görə dayaqları möhkəmdir? Çünki vaxtilə tələbə düşünməyib ki, mən evin pulunu verim, yol pulumu tapım, yemək pulumu tapım, axşamı mən nə yeyim, sabahlarım qışdır və yaxud axşam bəli yağış yağır, şıdırığı mən hardan ayaqqabı pulu götürüm? Dövlət artıq bir çox məsələdə tələbəyə yardımcıdır. Ona görə bugün Türkiyə Cumhuriyyəti dostlar bütün dünyaya hər bir sahədə demək olar ki, hər bir də siyasətdə, iqtisadiyyatdə bütün dünyaya meydan oxuyan ölkələrdən və dövlətlərdən biridir və tələbəlikdən və uşaqlıqdan və bəli başlayır bu qayğı. Əslində bir çoxlar deyir 50 qəpili, amma keyfiyyəti dadı necədir və bəli Ramal bəy siz dediniz bu 50 qəpik məsələsi. Bu 7 TL. Hə, o əslində o yeməyin qiyməti məbləği yüksəkdir. Amma bunu çox hissəsini qarşılayan universitetin özüdür. Yəni tələbələr dəstək. Hətta avtobus biletlərində də bir çox şeylərdə də tələbə biletindən yararlanmaq olur. Məsələn, idman olsun, başqa-başqa, hətta geyim olsun, xüsusilə tələbələrə endirimlər olur tələbə biletində. Yəni ona görə qardaş ölkədə heç də oxumaq çətin deyil. Yəni valideynlərimiz düşünməsin ki, mənim büdcəm yetməyəcək övladımı oxutmağa. Yəni həqiqətən də oxumaq istəyən oxutmaq istəyən valideyn bunu bacara bilər. Yəni orada oxuyanlar, mən bayaqlarda qeyd etdim, 35 minə yaxın Azərbaycanlı tələbə orada təhsil alır. Bu demək deyil ki, 35 minə yaxın Azərbaycanlının ailəsi hamısı varlı ailədir, hamısı imkanlı ailədir və övladlarını oxuda bilir. Bu proqram əsnasında sözünüzə qüvvət. Mən elə ailələrin övladlarını görmüşəm dostlar. Yəni bu günlərim o uşaq deyir, mən heç vaxt düşünməzdim ki, yəni mən gedib Türkiyədə təhsil almaq imkanı qazanacağam. Amma bütün bunlar bəli müxtəlif büdcəyə sahib olan ailələr var. Bəli, bəli. Ona görə mütləq şəkildə valideynlərimiz maddiyyatı yox, əsas necə deyim, keyfiyyəti 4 il sonra mənim övladım nə ilə qarşılaşacaq, hansı işləri görəcək, bunu fikirləşməlidir və ona görə addım atmalıdır. Çünki biz övladlarımızı əziyyətlə böyütmüşük. Yəni onlar məktəbə gedəndə nə xəyallarla göndərmişik onu. Biz hər kəsin bir xəyal olub nədir? Övladım ali təhsil, ali bir universitetə daxil olsun, ali təhsil olsun, gələcək yaxşı olsun. Hər kəs bu niyyətlə, bu arzu ilə, bu xəyalla yola çıxıb. İndi biz yolun artıq sonuna gəlmişik. Bu arzunu, bu xəyalı hər kəs yaşaya bilər, gerçəkləşdirə bilər. Sadəcə bizim biraz cəsarətimiz olmalıdır, bizim biraz həvəsimiz olmalıdır. Baxın, neqativ insanların sözünə qulaq asmamalıyıq. Ay, sənin uşağın orada baş etməyəcək, dəcəldir, nə bilim, mühitə düşəcək, başına pis bir şey gələcək, oxuyamayacaq, geri qayıdacaq, pulun boşa gedəcək. Bu insanlar bu sözlərə qulaq asmamalıdır. İnsanlar qulaq asmalıdır. Bəli, filan kəsin övladı getdi, yaxşı oxudu, mənim övladım da oxuya bilər. Mən övladıma güvənməliyəm, biz övladımıza bunu deməliyik. Oğlum, mən sənə güvənirəm. Sən daha da yaxşısını bacara bilərsən. Eybi yoxdur. Hansısa bir səbəbdən ola bilər ki, biz nəticəmiz az ola bilər. İndi bu gün özünüz bilirsiniz ki, yəni bəzən elə hal olur ki, əlimizlə nəyisə anında bir yerə qoyuruq, amma onu tapa bilmirik. Yəni bu unutqanlıq ola bilər. İndi təsəvvür edin ki, 11 ilin əziyyətindən sonra 2 saat yarım, 3 saat imtahan veririk. Ola bilər stres ola bilər. Həmin vaxtda şagird fikirləşə bilər ki, ay mən bal toplamasam müəllimlərim, dostlarım, valideynlərim mənə nə deyəcək? Görən hansı suallar gələcək, artıq bunun zehni başlayır qarışmağa. Və nəticədə də bizim övladımız bəli, savadlı olsa da, nəticəni yaxşı gözlənilsə də, həmin vaxtı nəticəni az toplaya bilir. Səbəbi odur ki, stres və həyəcan. İndi bu biz övladımızı bu stres həyəcana qurban etməməliyik. Mütləq şəkildə indiyə qədər necə dəstək olmuşuqsa, indiyə qədər necə yanında olmuşuqsa, bundan sonra da olmalıyıq və inanın ki, onlar da fəxr edəcəklər. Çünki bizim təcrübəmiz də var. Biz 7 ildir fəaliyyət göstəririk. Bizim yəni yüzlərlə məzunlarımız da var. Ki bal az toplamağına baxmayaraq, yəni bu bal ölçü deyil bizim üçün. Yəni bu bal ölçü deyil həqiqətən. Yəni demirəm ki, məsələn adam məsələn gəlir müraciət edir. Riyaziyyat yoxdur. Riyaziyyat qabiliyyəti yoxdur, fizika sevmir, amma mən istəyirəm ki, övladım kompüter mühəndisliyi olsun və həmin şəxs də Azərbaycanda birinci qrupa iş verib. Bunun o sahədə valideynlər bəli nə qədər uşaqlarını, yəni bəri başdan artıq həyatlarını belə başarılı ola bilmir və günahı da övladlarımıza görür. Amma bunun potensialına uyğun ixtisası biz dəqiq seçdiyimiz təqdirdə inan ki, bizim övladımız orada başarılı olacaq. Ona görə mütləq şəkildə valideynlərimiz ümidlərini üzməsinlər. Qardaş ölkənin sunmuş olduğu bu fürsəti, bu şansı mütləq şəkildə ciddi mənada dəyərləndirməlidirlər. Nazim,
40'dan çox ölkənin tələbələr var. Ümumi dil tapmaq necədir ümumiyyətlə? Bax, belə bir beynəlmi Türkiyədə bütün universitetlərdə minimum 30-40 ölkədən doğrudan da tələbələr var. Ümumilikdə bu, sən de indi hər halda nə qədər qardaş dövlət olsa da yabancısan da, necə deyirlər? Bəli, yabancıyam. Xarici tələbəsi. Biraz da olsa bax, bu bəli. Xarici tələbələrin bir yerdə toplaşması, ümumi dil tapması, bir-birlərinin adət-ənənələri və s. öyrənmək üçün hansı bir şərait var? Necə ümumiyyətlə bax, misal yeməkxanada elə ilk öncə yeməkxanada misal hamı bir-birinə oturur da. Bir yerdə çörək kəsirsiniz. Bəli, bir yerdə çörək kəsirik, yemək yeyirik. Elə orada istər-istəməz əlaqə qurulur da. Danışırsan, danışa bilməsən də misal, bir tərdə, bir tər nəsə eləyirsən, ortaq dilimiz əlaqə var da, türk dili. Türk dili. Bəli, ortaq dil türk dilidir. Mütləq şəkildə, türk dili də bizim üçün təbii ki, asandır. Valideynlərimiz 4 sənədlə bizə müraciət edərək, bax, bugün tələbə adını qazana bilərlər. Atestatdır, qiymət cədvəlidir, şəxsiyyət vəsiqəsi və ya pasport, bir də şəkil. Bu 4 sənədlə bugündən bizə müraciət etsinlər, övladları tələbə adını qazansın. Hər bir valideynə bu sevinci arzulayıram, əziz hörmətli izləyicilər və xüsusilə o övladlara da o həyəcanım. Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, təhsil məsələləri üzrə ekspert Ramal Şəmşədli və Beynəlxalq Təhsil Mərkəzinin xətti ilə dostlar Türkiyədə Yozgat Bozok Universitetində İctimaiyyət Əlaqələr bəli üzrə təhsil alan Nazim Cəfərov studiyamızda qonaq idi. Sabah eyni vaxtda Xəzər TV-də görüşəcəyik.